Müasir dövrümüzü internetsiz təsəvvür etmək mümkün deyil. Delta Telekomun yanması bunu bizə əyani şəkildə sübut etdirdi. İnternet sərhədsiz bir əlaqə vasitəsi, informasiya ötürücüsüdür. Hazırda internet istifadəçilərinin sayı 3 milyarda yaxınlaşır. İnternetin sərhədsiz olması və istifadəçilərin çoxluğu onun təhlükəsizliyi məsələsini gündəmə gətirir. Onlayn informasiyanın təhlükəsizliyini qorumaq üçün dünya ölkələri hər il müəyyən tədbirlər görür, layihələr həyata keçirir. İnternet təhlükəsizliyini təmin etmək üçün yerli antivirusun, milli antivirus proqramlarının istehsalına önəm verməliyik. Təhlükəsizliyimizi öz proqram təminatlarımız, öz avadanlıqlarımız vasitəsilə təmin etməliyik. Həm büdcəyə qənaət edə bilərik, həm eyni zamanda bu proqramları istehsal edib xaricə satıb büdcəmizə gəlir də əldə edə bilərik. Kiber cinayətlərin qarşısını almaq məqsədi ilə 2004-cü ildə Avropa Komissiyasının qərarı ilə Beynəlxalq İnternet Təhlükəsizliyi günü təsis edilib. 110 ölkə, o cümlədən Azərbaycan tərəfindən bu əlamətlər hadisə müxtəlif şüarlar altında qeyd olunur.